Salamlayıram bir daha siz uşaqlar. İndi əsər üzərində iş. Səhifə 125-də verilən sxemanı işləyəcək. Əsər üzərində iş aparacaq. Tapşırıq 1-ə diqqətlə baxırıq uşaqlar. Hamının fikri burada olsun. Tapşırıq 1-də. Oxuduğunuz uşaq və qarışqa, ay və qarışqa əsərlərinin xəritələrini qarşılaşdırıq. Artıq burada iki əsər qarşısında qarşılaşdırma aparacaq. Yəni, hər iki əsəri bir-biri ilə qarşılaşdıracaq ki, görək nə baş verir. Bunun üçün əsərin elementlərini verilən sxemin köməyi ilə müqayisə etdik. Yuxarıda müqayisə etdik, o xəritələri elədik, işlədik hər iki əsərinkin. Onların oxşar və fərqli cəhətlərini müəyyənləşdirir. Əsərin janr xüsusiyyətlərinə görə də müqayisə edəcək. İndi baxın, biz bu hissəni sizinlə işləyirik dəftərdə. Diqqətli olun. Başlayalım uşaqlar. Deyir ki, əsərin oxşar cəhətlərini, birinci oxşar cəhətlərini yazırsınız. Mən deyirəm, siz yazırsınız. Bir, oxşar cəhətləri yazırıq. Bir dəqiqə. Cəhətlər. Oxşar cəhətlər. Bir, yazırsınız. Bax, bu hissəni yazırıq. Bu hissəni. Bir qoyduz, yazırsınız. Hər iki əsərdə qarışqa əsas obrazdır. Hər iki əsərdə qarışqa əsas obrazdır. İkinci, qarışqaya güclülər əziyyət verir. Qarışqaya güclülər əziyyət verir. Hər iki əsərdə belədir. Orada oğlan əziyyət verir, burada da aya əziyyət verir. Sonra üçüncü fikir, ikini yazdıq, qarışqaya güclülər əziyyət verir. Üçüncü fikir, qarışqa qalib gəlir. Yəni, qarışqalar hamısı yığışılırlar, o yiyilən qarışqadan getmir söhbət. Qarışqalar hamısı yığışılırlar, gəlirlər, ayını məhv edirlər. Deməli, qarışqalar qalib gəlir. O birisi nağılda da oğlanla qarışqa söhbət eləyir və qarışqa öz fikirləri ilə, məsləhətləri ilə, danışıqları ilə, həyat yaşayış tərzini təqdim etməsi ilə qarışqa oğlana güc gələ bilir və oğlan öz fikrində dönür, qarışqadan üzr istəyir, əməli salih insana çevrilir. Deməli, hər ikisində nə olur? Qarışqa qalib gəlir. Qarışqalar qalib gəlir, belə yazın. Dördüncü fikir, biz oxşar cəhətləri yazırıq, uşaqlar hələ ki buranı işləyirik. Dördüncü fikir, qarışqalar ağılları ilə qalib gəlirlər. Qarışqalar ağılları ilə qalib gəlirlər. Yəni, burada ağılla düşünürlər ki, biz o boyda ayını necə məhv edə bilərik? Quyu qazırlar, ay quyuya düşür. Orada da qarışqa öz danışıq tərzi ilə deməli, oğlanın fikirlərini döndərə bilir, onu əməli salih insana çevirə bilir. Deməli, hər ikisində nə baş verir? Qarışqa ağılları ilə. Bax, burada ağılları ilə. Ağılları ilə qalib gəlirlər. Burada da qarışqa qalib gəlir. Sonra güclülər əziyyət verir. Güclü insanlar. Güclü insan, güclü ayı, yəni birində insandır, birində də ayıdır. Güclülər əziyyət verir. Hər iki əsərdə qarışqa əsas obrazdır. Yazdınız yəni. Keçirik. Silirəm buranı uşaqlar. Keçirik indi. Əsərin adı, müəllifin adı. Əsərin adı nə idi? Uşaq və qarışqa. Əsərin adı uşaq və qarışqa bura yazırıq. Ay və qarışqanı da bu tərəfə yazacaq. Bir də ki, görək bu Tofiq Mütəllibovun əsərləri idi də. Səhv etmirəm sən. Yox, Rəşid bəy Əfəndiyevin əsərləridir uşaqlar. Rəşid bəy Əfəndiyevin nağıllarıdır. Deməli, neynirik? Buradan yazırıq. Əsərin adı. Birinciyə nə yazdıq? Uşaq və qarışqa, uşaq, qarışqa, burada da qarışqa, ayı və qarışqa, burada da ayı və qarışqa.
Əsərləri kim yazıbdır? Rəşid bəy Əfəndiyev. Rəşid bəy Əfəndiyev. Hər yazanda müəlliflərini oradan yazırsınız. Bu şəkildə, burada bu cür. Fərqli cəhətlərini keçirik uşaqlar. Fərqli cəhətləri. Birinci gəlin, uşaq və qarışqanın fərqli cəhətlərini yazırıq. Uşaq və qarışqada olan fərqli cəhətləri yazırıq. Bir. Birinci nə idi? Hadisə nə vaxt baş verir? Yəni, ikisini də bir yerdə yazağın. Onda müqayisə daha yaxşı gedir. Belə eləyək, fərqli cəhətlərdə. Bu ay yox. Uşaq və qarışqa idi. Bu da ayı qarışqa idi. Deməli, fərqli cəhətlər. Burada nə olur? Hadisə nə vaxt baş verir? Payızda. Yazırsınız. Mən qısa yazıram, siz yazın bütün. Hadisə yox. Burayı payızda deyil, uşaqlar yazdadım. Burada hadisə nə zaman olur? Yazda. Yazda. Burada nə vaxtı? Payızda. Siz belə cümlə şəklində yazın da. Hadisə yazda baş verir. Burada da yazın. Hadisə payızda baş verir. İkinci yazırıq. İkinci yox. Belə qabağından balaca xəttlər qoyursunuz. Oğlan əziyyət verir. Burada kim əziyyət verir? Oğlan. Qarışqanı. Qarışqaya əziyyət verir. Burada da ayı əziyyət verir. Verir. Üçüncüyə yazırıq. Balaca xətt qoyun, yazın. Oğlan səhvini başa düşür, düşmür uşaqlar. Təbii ki, düşür. Oğlan səhvini başa düşür, yazırsınız. Oğlan səhvini başa düşür. Burada ayı səhvini başa düşmədi. Ayı başa düşmədi. Düşmədi. Oğlan səhvini başa düşür, ayı səhvini başa düşmədi. Oğlan əməli salih uşaq olur. Necə olur? Əməli salih uşaq olur. Ayı nə olur axırda? Quyuya düşür. Quyuya düşür. Sonra nə oldu? Burada qarışqanın ağıllı olmasından bəhs edir. Ağıllıdır qarışqan. Burada yazın. Qarışqanın ağıllı olmasından danışılır. Burada isə qarışqaların tədbirliyindən bəhs edilir. Qarışqaların tədbirliyindən bəhs edilir. Tədbirli olmalarının. Tədbirli olmalarından bəhs edilir. Burada qarışqaların tədbirli olmalarından bəhs edilir, burada ağıllı olmalarından bəhs edilir. Deməli, fərqli cəhətlərə nə edək? Bir də mən siz üçün oxuyum, yadınızda qalsın, yoxlayın. Fərqli cəhətlər. Birinci, yazda. Hadisə deməli. Hadisə uşaq və qarışqada hadisə yazda baş verir. Burada payızda baş verir. Oğlan əziyyət verir. Burada qarışqaya, burada isə ayı əziyyət verir. Burada oğlan səhvini başa düşür. Əziyyət verir. Burada oğlan səhvini başa düşür. Burada isə ayı səhvini başa düşmür. Oğlan axırda nə edir? Əməli salih adama çevrilir. Ayı isə quyuya düşür. Burada qarışqa ağlı ilə, deməli, qalib gələ bilir. Qarışqanın ağıllı olmasından danışılır. Burada isə qarışqanın ağıllı olmasından, burada isə qarışqaların tədbirli olmasından danışılır ki, onlar tədbirli olurlar. Bu qədər uşaqlar. Yəqin ki, başa düşdünüz. Bu çalışmanı da elədik. İki əsərin müqayisəsi idi. Yəqin ki, anladınız, başa düşdünüz. Çox güman ki, nə sualınız olsa yorumlarda yaza bilərsiniz, yorumlarda deyə bilərsiniz. İstədiyiniz hər bir mövzu haqqında sizə açıqlamaq vermək mənə xoşdur. İstədiyiniz hər bir sualı yönləndirə bilərsiniz. Bu qədər uşaqlar, yəqin ki, bəyəndiniz. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın, paylaşmağı yaddan çıxarmayın ki, sizin üçün daha çox videolar çəkim. Buyurun uşaqlar, sağ olun.